Yayımı Baksel'in desteğiyle izleyirsiniz. Afan'ın inzibatı binasında Baksel U14 Elit Kuboku turnirinin püşkatme mərasimi keçirilib. Əvvəlcə aparıcı ötən mövsüm keçirilmiş U14 Kuboku turniri barədə məlumat verib və yarışın oyunlarından hazırlanmış video çax nümayiş etdirilib. Sonra Baksel U14 Elit Kuboku turnirinin püşkətmə səbətləri haqqında məlumat tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Püşkün atılması üçün AFBA-nın baş katibinin müavini Sərxan Hacıyev və futbol veteranı Rüstəm Rəhimov səhnəyə dəvət olunub. Qeyd edək ki, Baksel U14 Elit Kuboku turniri yanvarın 27-dən fevralın 10-una dək olan müddətdə keçiriləcək. Mərkəzi Elit Əlincə İzman. Şimal Elif Yılmaz. Gəlb Elif Yılmaz. Şimal Gəlb Elif Yılmaz. Şimal Gəlb Elif Yılmaz. Qarabağ futbol klubu. Qəbələ futbol klubu. Sumqayıt futbol klubu. Azal futbol klubu. Xəzərlə Kərəm futbol klubu. Bakı futbol klubu. Bakı futbol klubu. Neftçi futbol klubu. Qəbələ, Qərb Elit Yılması və Mərkəz Elit Yılması. Bununla da püşkətmə mərasimimiz başa çatır.